götürmək kalkatı günah Ağdam. Aydındır ki, bizim vətəndaş Ağdama gedərsə, onun təhlükəsizliyinə heç kəs zamin durmur, eləmi? Lakin əgər biz Əsgəran və Ağdam sərhədində böyük bir bazar yaratsaq, öz dispetçirləri ilə, maliyyəsi ilə və s. zəng edirlər, Azərbaycan şirkətləri ilə əlaqə qurur, müəyyən mal sifariş verir, gətirib ambara yığır, müvafiq laborator yoxlama keçirir. Ondan sonra optobik, top satışla məşğul olan, gedib o bazardan mal götürür, mağazalara verir, mağazalar işləyir. İlk mərhələdə mən təxminən belə görürəm.